Bakıda evdə partlayış baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Nazirlikdən bildirilib ki, bugün 04:00 radələrində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Səbail rayonu Bayıl qəsəbəsində mənzillərdən birində yanğın baş verməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli Xilasetmə Xidmətlərinin qüvvələri çağırış üzrə cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən fin tipli taxta konstruksiyalardan ibarət 2 mərtəbəli yaşayış binasının 1-ci mərtəbəsində yerləşən bir otaqlı mənzildə ilkin ehtimala görə məişət qazının sızması nəticəsində yanğınla nəticələnən partlayışın baş verdiyi müəyyən edilib. Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən əməliyyat şəraitinə uyğun olaraq həyata keçirilmiş operativ tədbirlər sayəsində yanğın qısa müddətdə söndürülüb. Yanğın nəticəsində 1-ci mərtəbədəki bir otaqlı mənzil 35 kvadrat metr və ikinci mərtəbədə yerləşən digər bir otaqlı mənzil 35 kvadrat metr sahədə yanıb, partlayış dalğasının təsirindən hər iki mənzilin divarları dağılıb və mənzillər yararsız vəziyyətə düşüb. Yanğın söndürənlərin çevik müdaxiləsi sayəsində yanğının binada yerləşən digər mənzillərə keçməsinə imkan verilməyib. Hadisə zamanı yanğın söndürənlər tərəfindən bir nəfər vətəndaş xilas olunub, iki nəfər yüngül bədən xəsarətləri alıb. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən təhqiqat aparılır.